Ağcabədi rayon sakini Səməd Həsənovun idarə etdiyi Hova markalı yük avtomobili Baş Dövlət Yol Polis İdarəsinin Hacıqabul rayon ərazisində yerləşən stasionar postunda nəzarət qaydasında saxlanılıb. Araşdırma zamanı sürücünün avtomobili icazə verilən kütlə parametrlərini aşmaqla idarə etməklə yanaşı, törətdiyi inzibati xətalara görə 6000 manata yaxın ödənilməmiş cərimə borcunun olması müəyyən edilib. Lakin məsuliyyətdən yaxa qurtarmaq, törətdiyi qanunazidd əməlləri cəmiyyətə yanlış yöndə təqdim etmək məqsədi güdən Səməd Həsənov sonradan posta gələrək süni gərginliyi yaratmağa çalışıb. Onu intizama dəvət edən yol polis xidməti əməkdaşlarına tabisizlik göstərib. Saxlanılaraq məsuliyyətə cəlb olunan Səməd Həsənov məhkəmənin qərarı ilə 15 gün müddətində inzibati qaydada həbs edilib. Baş Dövlət Yol Polis İdarəsi qeyri-adekvat davranış nümayiş etdirməklə polisə təsir göstərmək niyyəti güdən bu kimi halların əbəs və yol verilməz olduğunu qeyd edir və bir daha belə şəxslərə qarşı qanunvericiliyə uyğun kəsərli tələblərin görüləcəyini bildirir.